Xoş gördük Azadlıq Radiosunda. Pen klub verilişi de yaparcınız. Mənim Səadət Akif kızı. Biz pen klubda bugün bir məsələni müzakirə edəcəyik. Ötən həftənin parlament son iclasında parlament sədri Oktay Əsədov müzakirələr zamanı belə bir fikir işlətdi ki, Quran Azərbaycan dilində oxunsaydı, bunun mənasını başa düşmək daha asan olardı. Və bundan sonra mediada müzakirələr başladı. Quran Azərbaycanca oxunsun, yoxsa yox. Əslində, Quran Azərbaycan dilinə tərcüməsi var. Amma dini məclislərdə, məsciddə ümumiyyətlə ayələr ərəbcə oxunur. Azan ərəbcə verilir. Və bu mövzuda bir istədik bir müzakirə tartışması eləyək. Studiyamızda qonaqlarımız bizim hazırda yazarlar Sayman Aruzdu və ilahiyyatçı Fərid Abdullahdı. Hər ikinizə təşəkkür edirəm efirimizə qatıldığınız və bu mövzuda müzakirəyə razılıq verdiyiniz üçün. Telefonla da bizə qoşulanları gözləyirik və əziz Pen Klub izləyiciləri, siz də bizə qoşulub öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz və əgər suallarınız varsa bizim qonaqlarımıza ünvanlaya bilərsiniz. Mən əlaqə vasitələrini xatırladıram. SMS yazmaq üçün 057-44-10-17 nömrəsinə siz mesajınızı yaza bilərsiniz. Efir ətşərəsi Azadlıq Radiosu nöqtəz ünvanına da elektron məktub göndərmək mümkündür. Azadlıq Radiosunun saytına gəlib, oradan da siz öz fikirlərinizi saytımıza yaza bilərsiniz. Eyni zamanda Azadlıq Radiosunun rəsmi Facebook səhifəsindən də siz bizə öz fikir və şərhlərinizi yaza bilərsiniz. Yəni, əlaqə vasitələrimiz olduqca genişdir. Sadəcə, hətta zəng eləyə bilərsiniz. 436-77-42 nömrəli telefonumuzda açıqda. Və siz bizi izləmək imkanlarınız da genişdir. Həm radio vasitəsilə dinləyə bilərsiniz, həm də internet TV vasitəsilə baxa bilərsiniz. Verişimiz həm saytımızda, internet TV-də yayınlanır, ana səhifədə dərhal görəcəksiniz səhifəyə gələn kimi, eyni zamanda YouTube-da da baxmaq imkanlarınız var. Və biz artıq söhbətimizə başlayaq. Oradan başlayaq ki, zaman-zaman Quranın Azərbaycan dilinə, doğma dilə, ana dilə tərcüməsi mövzusu söhbət gündəmə gəlib, hətta Türkiyədə belə bir təcrübə yaşanıb. Ümumiyyətlə, necə bilirsiniz, Quran Azərbaycan dilinə, yəni ana dilinə belə deyək, tərcümə olunmalıdırmı? Ayələr ana dilində oxunmalıdırmı? Ana dilində ibadət olmalıdırmı? Buyurun, Sayman bəy. Sizdən başlayaq. Təşəkkür edirəm dəvətiniz üçün. Mən Oktay müəllimin sözünə və təklifinə qatılıram. Azərbaycan ictimaiyyəti bilməlidir nəyə başa düşür, nəyə inanır və nəyə başa düşməməli, inanmamalı. Quranda müsəlmanların və bizim müqəddəs kitabımız kimi tərcümə olunmalıdır və bizim kütlə onu öz ana dilində, yəni öz başa düşdüyü və gündəlik işlətdiyi dildə oxuyub, onu öz bildiyi kimi də başa düşməlidir. Əlbəttə sonra bunda müəyyən söz söhbətlər də yaranacaq, dialektlər olacaq, paradoks söhbətlər də ortaya çıxacaq, biri belə başa düşəcək, biri elə başa düşəcək və bu çox yaxşı bir haldır. Ona görə ki, burada bu söhbətlərin içində xalq həm dini baxımından formalaşa biləcək və yüksələ biləcək savadı, həm də ki, müəyyən dırnaq arası din xadimləri ki, millətin bu bəhanə ilə həm ürəyinə, həm cibinə, həm ən şəxsi işlərinə belə dəxalət edib girirlər. Onlar necə girirlər? Bilirsiniz necədir? Din elə bir böyük bir sahədir ki, ondan su istifadə eləmək olur. Məsələn, bilirsiniz də, biz insan doğulanda da, rəhmətə gedəndə də, hansısa bir evlənəndə də, hər halda bunlara, din xadimlərinə bir növ müraciət eləmiş olur. Və din xadimləri də orada bildiyi, bilmədiyi formada, dolayı və yaxud birbaşa yollarla öz istədikləri ideolojiyanı, öz istədikləri informasiyanı xalqa köçürür din adı altında və o xalqı öz istədikləri kimi tərbiyə verib formalaşdırmağa çalışır. Mən bir neçə dəfə tədbirlərdə olmuşam. Yəni, burada ayələr Azərbaycan dilində olanda bunu edə bilməyəcəklər mi? Mən elə gəlir ki, onda hər halda kütləni aldatmaq da biraz çətin olacaq. Və kütlə özü, bilirsiniz də, yəni Quranda da var ki, insanla Allahın arasında vasitə yoxdur və hamı Peyğəmbərin özündə dediyi kimi insana ən yaxın olan elə Allahdır və insan vasitəsiz Allahla
həmişə, hər saniyə necə deyərlər, söhbət eləyə bilər və Səman bəy, mən indi söhbətə keçəcəm Fərd bəylə, amma mən bir-iki detalı istəyirəm Səman bəyin fikirlərindən aydınlaşdırım. Sizin dediyiniz məntiqlə onda yəni bu ərəb dilini qeyr-ərəblər bilmir əksəriyyətdə, yəni millət olaraq çoxluq bilmir. Amma ərəblər ərəb dilini, yəni Quran oxuyarkən, ayələr oxuyarkən onun mənasını başa düşürlər öz dilləridə. Bax bu dedikləriniz orada necə baş verir? Bir fərq var mı? Bir Azərbaycanlının ərəbcə ayə Biz Dədə Qorqudu necə başa düşürüksə? Məsələn, mən bir Azərbaycanlı kimi deyirəm ki, Dədə Qorqud bizim Quranımızdır. Yəni, Azərbaycan xalqının Quranıdır. Biz Dədə Qorqudu necə başa düşürüksə? Ərəblər də öz yəni, Quranları, ərəbcə yazılmış Quranı da o cür başa düşürlər. Təbiidir. Ancaq biz bir qeyr-ərəb olan bir xalq kimi, təh bizdən söhbət getmir. İndi burada var başqa xalqlar ki, başqa dili daşıyan xalqlar ki, müsəlmandırlar. Və o xalqlar da bunu başa düşmək üçün təbiidir ki, tərcümələr olunmalıdır. Və xalq, yəni demək istəyirəm ki, oxuyub görməlidir, bilməlidir ki, bu nəyə inanır, nəyi müqəddəs bilir, aya bilməlidir və yaxud bilməməlidir. Yəni, xalqdır ki, qərar verməlidir. Və ən azından inandığı kitabı, inandığı cümlələri, inandığı ayələri, surələri öz ana dilində qavraya bilməlidir. Biz bilirsiniz, burada müəyyən təzadlı məqamlar var əmələ gələn. Təbii, detallara bir saat vaxtımız var. Yəni, qaydayacaq, amma indi Fərid bəyin bu məsələdə münasibətini bilək. Fərid bəy, siz bir ilahiyyatçı kimi necə baxırsınız? İbadət ana dilində qılınmalıdır mı? Namaz ana dilində olmalıdır mı? Bilirsiniz, təşəkkür edirəm ilk əvvəl ki, dəvət eləmişsiniz və həmkarımı da təşəkkür edirəm gözəl fikirlərinə görə. Mən bir iki kəlmə deyərdim ki, hər bir işə başlanmamışdan qabaq ona ad qoymaq lazımdır. Bütün işlərdə, ibadət işlərində hər zaman niyyət əvvəldə gəlir. Əgər niyyət olmasa, o əməl pusa sayılır, hər nə qədər də gözəl bir iş görsün belə. İndi bu müzakirənin Quranın və yaxud da ibadətin Azərbaycan dilində olmasına bir ad qoymaq lazımdır. Bu marifləndirici bir işdir, yoxsa şov xarakteri bir işdir. İndi ola bilər ki, bir məsəl üçün, Son zamanlar biz görürük ki, cürbəcür fikirlər yaranır, amma bəzilər var ürək yanğısından, məsəl üçün demək olar ki, xalq mariflənsin. İndi xalq mariflənsin deyək. Biz öz keçmişimizə baxaq. İndiyənə qədər bu barədə bir problem varmı? Biz görərim ki, cəmaat bu barədə etirazını bildirsin. Bəzən cəmaat bildirməyib, Fərd bəy, amma məsələn, Cəlil Məmmədquluzadə də var ki, dirilərimizcə rusca, ölülərimizcə ərəbcə danışırıq. Yəqin ki, o dövrdən onu bir mütəfəkkir olaraq problem kimi görüb və yəni adətən problemi mütəfəkkirlər qaydırır. İslam, sadə İslam dininin yox, daha çox razıyam. İslam dininin əbədi yaşamasının səbəbi məhz bəzi kriteriyalardır. Qardaş bəyaqları dedi ki, Dədə Qorqudu misal vardı. Dədə Qorqud indi var, orijinaldan xüsusun heç nə bilməyəcək. Dədə Qorqudu yaşadanlar olmasa Dədə Qorqud unudulacaq. Necə ki, indiki gənc, əksər gənc nəslin marağı yoxdur Dədə Qorquda. Mənə deyir, Dədə Qorqud lazımdır. Xeyr. Yenə də bəzi insanlar var ki, saxlayırlar, fəaliyyət göstərirlər. Quranın indiyənə qədər yaşamasının və bir çox təhriflərdən uzaq qalmasının səbəbi məhz ərəb dilində olmasıdır. İndi mən bir kəlmə sözləyəcəm. Çoxu yas məclislərində olur. Çox təəssüf edirəm ki, indi Quranın şəraiti o cür olub ki, gəlib o yas məclisləri ilə bəzi məhdudlaşır. Amma Quran ərəbcən o boyda 3 saat mı, 4 saat mı, 5 saat mı məclisdə ərəbcən Quran neçə dəqiqə müddətində oxunur? 15 dəqiqə. Yəni, indi problem bu 15 dəqiqənin üstündədir. Yerdə qalan hissədə ilahiyyatçılar mı, ruhanilər mi, istər hədis olsun, istər Quran ayəsi olsun, onların vəzifəsidir hətta. Onu insanlara çatdırırlar. Şərt o deyil ki, ərəb dili məhz yığışdırılmalıdır. Bu dəqiqə müsəlmanların qoyan qırağa, kənar bir yerdə ingilis dili ümum bəşəri dilə çevrilir. Bəzən indi olur ki, hətta sosial şəbəkələrdə bəzi ziyalılar ingilis dilində status yazırlar. Mən başa düşmürəm bunu.
İndi mən etiraz eləməliyəm ki, zəhmət olmasa bunu Azərbaycan dilində yaz ki, mən başa düşün. Ümumi insanların ki, demokrat insanların, bir sıra insanların dilidir bu. Bunu da qəbul etməliyik ki, ümumi İslamın, müsəlmanların dili budur. Lakin hər kəsən öz qavradığını qavramalıdır. Bilirsiniz, burada o qədər böyük məsələlər var ki. 515 dəqiqə, yəni bir adət Azərbaycanda, məsələn, qəbir üstə gedən, yaxud yası düşən, belə deyək də, kütlə daha çox Quranla, ayələrlə nə zaman ünsiyyət olur? Hətta məcidə getməyənlərdən gedir söhbət. Məcidə gedənlər aydındır, onların öz çevrəsidir, onu eşidirlər, amma birbaşa, yəni bu əlaqəsi olmayan insanlardan gedir ki, onlar da nə zaman yas məclisləridir və yaxud bayramlarda ya hansısa qəbrüsünə gedəndə burada ərəbcə ayələr oxunur və o 15-20 dəqiqanı ki, oxuyub bitirənə kimi bir darıxdırıcı bir zaman, çünki heç nə anlamır, heç nə başa düşmür. Uzaqbaşı odam onların səsinin, ahənginin bəlkə biraz musiqi yatımlı olar ki, bir musiqi anlamında dinləyəsən. Yəni, bax, belə bir məsələləri zaman-zaman eşidirik ki, olmaz mı ki, məsələn, bunu elə Azərbaycan dilində deyəkdir, 15 dəqiqədə bəlkə biz nəsə eşidərdik. Xanım, gəlin səmimi danışaq. O 15 dəqiqəni çıxaq qırağa, yerdə qalan yarım saatda bu yazıq ruhani çənə döyür, çənə döyür, çənə döyür. Mən dedim axı ki, müəyyən qisim var ki, müəyyən qisim var ki, bu, öz ana dilimizdə danışır. Öz ana dilimizdə danışır ki, ay cəmat oğurluq eləməyin, yalan danışmayın. Ona heç siz qulaq asmayın. Nə gəlsər, nə bir şeylər. Öz dilimizdə danışır. Mən sual verəcəm Səfət bəy, amma mən olduğum yaz məclislərində valla mollalar daha çox cindən, şeytandan, yəni nağıllar dolusu nələrsə danışırlar. Bilirsiniz niyə görə? Çünki savadlı ziyalıları ziyalara qarşı, bəzi ziyalı təbəqə repressiya edir. Bu günləri mən universitet qurtarmışam, ali təhsil var ilahiyyat üzərində. Ancaq şəxsən bir yerdə oturmuşam, ya mənə deyiblər sənin filan kəsin belə sözlü deyirsən, mollasən, sən insanları atmosferə salırlar. Ona görə akademik insanlar, ziyalı insanlar məclislərlə, mühazirələrlə işlərinə gedirlər. Amma bəzi insanlar isə həqiqətən gedirlər. Azərbaycanda kifayət qədər savadlı insanlar var ki, inanın, onlar məclislərdən hətta pul belə almırlar. Gedirlər insanları maarifləndirmək üçün. İndi bu bəzi insanlar öz prestijin, öz səviyyələrin də misal üçün qoruyur. Belə baxsa o xalqın içərisində də olardır. Ona görə bəzi burada çox bu geniş mövzudur indi ərəb dilində. İndi istəyir, qardaş desin, biz fikrimizi davam etdirərik. Bu maarifləndirmə siyasi daşıyır və mən elə gəlir ki, müstəqillik dövründə yaşayan bir insanla siyasi baxımından, mədəni və ədəbi və ictimai baxımından da müstəqilləşməlidirlər. Yəni, istiqlal tam mənada bu xalqa verilməlidir. Bu nə deməkdir? Yəni, milli simvollarla, dini simvollar ayrılmalı, paralel hərəkət etməlidir. Necə ki, bütün dünyada həm dini simvollar, həm milli simvollar yerindədir. Bizdə elə deyil. Bizdə ümmətləşmə prosesi artıq başlayır. Biz bir millət kimi formalaşmalıyıq. Biz nə dində də olsaq Azərbaycanlıyıq. Deməli, birinci növbədə bizim milli millətləşmə, milliləşmə prosesinə güc verməliyik. Ondan sonra keçir, bəli, ikinci növbədə bir də göz üstəyir. Necə ki, Amerika, mən həmişə deyirəm, öz imperiyasını genişləndirmək üçün ideolojiya ehtiyacı var idi və demokratiyadan istifadə edir. Necə ki, sovetlər sosializmdən istifadə edirlər öz imperiyalarını qurmaq üçün. Ərəb xalqı da o dövrdə bu vasitədən istifadə elədi öz Ərəb imperiyasını qurmaq üçün. Mən çox təəssüf edirəm ki, hələ indi də öz necə deyirlər, divarlarını, öz ideologiyalarını, öz çörək ağaclarını deyib, nəyi deyib, onun əsasında quran insanlar hələ də onun əleyhinə gedirlər, üzr istəyirəm, onu dəstəkləyirlər və onu özlərinə bir, necə deyirlər, silah kimi istifadə edirlər bu xalqın əleyhinə. Bizim xalqın bu dəqiqə problemi Dədə Qorqudu başa düşməmək və oxumamaqdır. Bizim xalqın problemi onlar deyil. Bir dövrdə nə cinayət məcəlləsi var idi, nə anayasa var idi, nə hüquq qanunları var idi. Bu cür qanunlar yox idi deyə Quran onların yerini doldura bilirdi. İndi insan ictimailəşib, inkişaf edib ictimaiyyət.
Elə bir qanunlar vardı ki, yəni söhbətimizin mövzusu ondan getmir ki, biz qanunları şəriətə uyğunlaşdıraq. Yox, onu demir. Yəni demək istəyirəm ki, artıq Qurana da bir balaca elmi yanaşmaq lazımdır. Mən bunu demək istəyirəm. Və o elmi yanaşma da hardan başlayır? Birincisi gərək bu xalq bunu oxuya bilə. Qardaş deyir ki, 15 dəqiqə ruhani Quranı oxuyur, sonra onu başlayır millətə, deyir ki, oğurluq eləməyin, filan eləməyin. Amma yəni bunlar, bilirsiniz necədir? Bir məsələndə Fəxr bəy vurguladı ki, heç o ruhaniyə qulaq asan da yoxdur. Bax, onu da dedim. Azərbaycan xalqı əslində o lazım deyil. Bəyən bu xalqın şüuru o qədər zəifdir mi ki, hələ bilmir oğurluq eləsin ya eləməsin. Yəni, ictimaiyyətdə bu ruhanın bu hərəkə onu göstərir ki, ictimaiyyətdə qanunlar düz işləmir. Qanun işləyən yerdə öz haqqını bilən insanlar niyə oğurluq eləməlidir ki, ruhanı o dəstir? Bəyən bizim xalqın səviyyəsi o qədər aşağıdır ki, bir ruhanı gəlsin uşaq kimi ona nəsiyyət eləsin ki, oğurluq eləmə və yaxud düz danış. Əgər insanlar birbaşa, necə ki, oxucu gelir romanı, şiir kitabını alır, oxuyur, Quran kitabında o dərəcədə alıb, oxuyub, özü-öz tənhalığında onu qavranmağa və başa düşməyə çalışsa, mənə elə gəlir ki, hətta bu artıq bu dilləşmə, yəni milləti bu dinin qara dalanına soxmaq istəyir bu dəqiqə Şimal Azərbaycanda da. O məsələnin qarşısı alınan Səyman bəy, amma Quran Azərbaycan dilinə tərcümə edilib. Yəni arzu eləyən Vasim Məmmədəli bir məsələ var da. Mən çox yerlərdə görmüşəm ki, tərcümələr ayrı-ayrı kitablar. Mən hətta təklif edirəm ki, sətrin üstündə Quran öz ərəb əlifbasında geçsin ərəb dilində, aşağısında da tərcüməsi və beləncə kitablar çap olunsun, xalqın ixtiyarında qoyulsun. Ki onun ərəb dilini bilənlər ərəbcəsini oxusun, bilməyənlər altında tərcüməsi oxusun. Və tutuşduran insanlar da olar ki, ərəb dilində bilir, Azərbaycanda oradan baxsın, öz necə deyərlər, öz işini götürsün. Mən bu kitabları İranda da görmüşəm, çap olunubdur. Və bu növ insanların ixtiyarı. Mən hətta ərəb dilini bilmədiyim zamanlar Quranı o dildə oxuyub başa düşdüm. Yəni o mənada tərcüməsini oxuyub başa düşdüm. Biz təbii ki, ərəb dilini, onun istilahlarını, söz altında sözlərini bilmirik. Yəni arzu eləyən üçün internetdə qoyulub kitablar var. Arzu eləyən, bax əgər doğrudan da maraq varsa ki, bu ayələri mən Azərbaycan öz dilimdə başa düşüm ki, nə demək istəyirlər? Yəni var mı hələ bir ona baxaq görək ki, adamlar arzu eləyir mi onun dilini? Hamısı, insanların hamısı ziyalı araşdırmacı deyil ki, dursun bunu eləsin. İnsanlar bilirsiniz, Jean-Paul Sartre'in dediyinə görə deyir ki, din kütlənin əfyunudur, yəni narkotikidir. Doğrudan da elədir. Xalqa ehtiyac deyil ki, dursun, araşdırsın, görsün ki, bu lazım. Bu xalqı oyatmaq üçün birinci gərək bu narkotiki dərman eləyəsən. Xalqın bu halından, bu keyliyindən çıxardasan. Yəni, bir növ dediniz, insanlarda köləlik, yəni, xanım. Müşahidə eləyirsiniz. Görməmiş, ərəb ölkələrlə, ərəb ölkələrlə, qeyri ərəb ölkələr, amma müsəlman olan ölkələrdən gedir. Yəni, Quranı, azanı, ayələri öz dilində anlayan xalqlarla, anlamayan müsəlman xalqlarla bir fərq varmı? Əlbəttə ki, fərq. Məsələn. Ərəb, bu Ərəb mədəniyyətindən, Ərəb torpaqlarından əmələ gələn bir adətən də qanunlardır da. İndi Quran o torpaqlardan çıxır. Və bunların yəni onların davranışında, dünya görüşündə, mənəviyyatında bax başa düşür. Yəni oxunan ayəni, Quranı mənasına qədər ya hərfimi, ya sözsüz. Söz altımı mənasını başa düşmək imkanı var. Çünki onun tarixidir. Dili bilir. Məsələn Quranda tarixi qoyan kənara, dilidir. Yəni anlayır orada deyiləni və orada dinli xadim o ərəbi anlada bilməz. Orada mənanı yəni istədiyi şeyi oxuya bilməz. Bax, yəni demək istəyirəm ki, fərq nədir? Tutaq ki, bugün Azərbaycanda bax bu Azərbaycan dilində əgər bu ayələr oxunsa, azan Azərbaycan dilində verilsə, bax o ərəblə Azərbaycanın arasında fərq var, bu məsələyə aydınlıq gətirim ki, namazla azanın Azərbaycan dilində oxunmasına mən özüm qarşıyam. Bunlar elə bir şeylər ki, amma bunu istəyən, məsələn, Elşad Mirin, ancaq bunun tərcüməsini bu olmalıdır. Olmalıdır, ola da bilər. Ancaq bunun belə fərq də eləmir, bilirsiniz necədir? Bunun sadəcə olaraq insanlara çatdırmaq olar ki, bunu deyir. Namazda nə deyir? Niyə Allah böyükdür və yaxud əyilirsən, nəsə? Onlar çox asan şeylərdir. Söhbət burada Qurandan gedir. Mən hamısını və yaxud azan, onlar dəyişilməz şeylərdir. İndi onu biz tərcümə də eləyə bilərik. O, bilirsiniz, orada secah
şeyi var, musiqi o əruz məsələsi var. Bizdə hicada oturmayacaq, musiqi biraz fərqli. O müəyyən olacaq yeri yoxdur. Amma Qur'anın tərcüməsini insanlara doğru çatdırmaq, Qur'anla insanlar tanış eləmək, o barədə təfsirlər var Qur'anın təfsirlərini. Tərcümə eləyib insanların ixtiyarında qərar verəcək edəsən, insanlar onları oxusun, sonra televiziya verilişləri olsun, radio verilişləri olsun, Qur'anın təfsiri barəsində insanlara onu doğru çatdırması yollarında işlər görmək olar. Yox, amma mən özüm şəxsən onu o qədər də əhəmiyyətli bilmirəm ki, azanı Azərbaycan dilinə tərcümə eləyək, Azərbaycan dilində azan verilsin. Bu, mənə elə gəlir biraz necə deyərlər, məntiqdən fənadır. Amma Türkiyədə bu təcrübədən istifadə edilib, indi o barədə danışacaq, Dilqəm bəy danışacaq bizə, amma mən hələ Dilqəm bəyə söz verməmişdən qabaq istəyərəm sizin Fəhd bəy etiqanınız varsa, biləmirəm. Ha, bir dəqiqə, mən bir şeylər deyim. Bu, Ərəb dili əslində çox bir zəngin dildir. Söhbət Ərəb dilinin mədəniyyətinin yayılması, yayılmaması istəmir ki, mövzudan çıxaq. Və yaxud da dinin türyək olub və yaxud da ki, opium olub olmaması barədə bu şablon filosofların sözlərini də disir, mövzudan yayınacaq. İndi fakt orasındadır ki, bizim o ölüləri yazandan tutmuş, Mirzə Cəlildən tutmuş, Mirzə Ələkbər Sabirdən tutmuş, kimdən tutsuz, Füzulidən tutsuz, Nəsimi dan tutsuz, bax o əsərlərinə. Niyə görə problem olmur? Bu insanların təhsili olub bu barədə. Bunlar dərs keçiblər, bunlar ərəb dilini biliblər, fars dilini biliblər, bunlar türk dilini mükəmməl biliblər, bunlar bir şeirlərində hər üç dilin sinonimlərindən istifadə ediblər. Biz nə üçün öz mədəniyyətimizdən imtina eləməliyik? Bugün dindən imtina elə, sabah Dədə Qorqudda imtina elə, o bursu gün muğamdan imtina elə, biz bilmirik. Fərd bəy, üzr istəyirəm, Quran Azərbaycanca oxunsa, ayələr Azərbaycanca oxunsa, mədəniyyətdən imtina eləmək mi deməkdir? Azərbaycanca oxunsa deyənə Azərbaycanca oxunur da. Onsuz da Azərbaycanca oxunur. Biri var ki, bu özü kesilsin. Ərəbcan ümumiyyətlə oxunmasın. Bu özü bir o anlamı vermir. Siz özü deyirsiniz. İndi deyəcək türkcə. Allahu Əkbər sözüdür məsəl üçün. Biri deyəcək Allah zırpıdır. Biri deyəcək Allah böyükdür. Biri deyəcək Allah ən böyükdür. Biri deyəcək nə qədər bu şeyə bu hər bir insanın aydınlaşdırması fərdin üzərinə düşür. Bu ümumi mötədilliyi qoruyub saxlayır. Başa düşürsünüz, bütün ümumi müsəlmanlar arasında vəhdəti qoruyan bir ümumi fikir var. Hər kəsən öz dilində bunu əxsən etsə, kim deyir ki, eləməsin? Get duavı oxu, get Azərbaycanız oxu, indi kitablar var, get oxu. Amma orijinalla sənin nə işin var? Amma İncil bilirsiniz ki, bəzi dillərdə tərcüm olub, oradakı fikirlər, İncildə ayələr, rus məsəl üçün də bəzi xalqların öz dilində oxunur. Heç də həmişə alatın Azərbaycanca Quran oxumur. Birinci İslam aləminə görə, bütün insan əlindən keçdiyinə görə İncil, Tövrat, onları İslam ümməti, İslam dini təhrifə uğradığını sayır. Niyə görə? Çünki insan əlindən keçir. Əgərləri 14-15 əsr ərəb dilində Quran orijinaldan oxunmasaydı, mən tərcümə təfsirlərini demirəm. Bu dəqiqə Quran özü də paramparça olmuşdu. Təhrifə uğranmışdı, heç bilinmirdi ki, nədir. Amma ümumiyyətlə orijinallığı qoruyub saxlayır. Hər bir istər ədəbiyyatda olsun, istər tarixi mənbədə olsun, istər dini ədəbiyyatda olsun. Orijinallıq var. Bu orijinalla mənim nə işim var? Ay ilahiyyatçı, çıx mənə bir dənə zəhmət. Kim insanların qarşısını alır? Bir dənə zəhmət olmasa, ay axund, ay hacı, bir dənə oxuduğun gözəl surədən məsəl üçün mənə ləzzət elədi. Bir dənə də bunu mənasını deyərdim. Kimi saxlayırlar qabağın? Buyursun, desin, orijinalı nöş tərpədir. Məqsəd odur ki, sənin orijinalda nə işin var? Orijinal oxuyur bu. Bu bir necə deyim, bəzən ritual, bəzən ayin, bəzən bir vacibat halına salınır ki, Quran insanların yaddaşından silinməsin. Quran insanların fikrindən silinməsin. Ərəb dili öz zamanəsində o qədər əhatəlik geniş dil olub ki, bütün hamısı onun ətrafında ki olsun. Mən burada ərəbcən o ifadələr işlətməyi istəməzdim ki, bizim dildə o sözü ifadə edəcək bir nə deyimi, söz yoxdur. Azərbaycan dilin tərcümə imkanları çatmaz o. Bunu istər istəməz bəzən bizim Ələsgər Məmmədov bu dəqiqə akademik ərəb dilini bilənlər də desinlər. O öz ərəb dilində universitet akademik bilgisində dərsləri işarə edəndə bəzi yerlərdə mötərizə arasında rusca ifadə edir sözləri. Niyə? İfadə eləsin də Azərbaycan dilinə. Müəllif deyir ki, bəzi sözləri rusca mən başa sala bilirəm, Azərbaycanca mən onu ifadə edə bilmirəm. Ona görə orijinallıq hər kəsin ərəb dilini öyrənmək, Quranı öyrənmək öz şəxsi işidir. Səbəbi budur ki, qardaş
toxunduğu məsələnin səbəbi budur ki, elə imkan vermirlər də bu dilin genişlənməsinə, işlənməsinə. Azərbaycan dili çox mükəmməl və geniş bir dildir. Və ancaq burada tərcümə olduqca dil inkişaf eləyər, genişlənər, onun necə deyərlər, muadilləri ərəblər demişə, tapılıb yerinə qoyurlar. Burada nə var ki? Mən əksinə düşünürəm ki, dil, Quranın tərcüməsi Quranın hörmətinin və izzətinin qalxmasına kömək eləyərək tərsinə. Quran qətiyyən sıradan çıxmaz, əksinə onu hörmətə mindirək xalqın içində. Xalq ondan birbaşa ünsiyyətə girər. Sadəcə burada din adı altında mağaza açan bəzi adamlar bilirlər ki, bu məsələ qabağa gələndə, Quran tərcümə olanda və din insanlar o öz ana dilində oxuyanda bu ruhaniyə axında ehtiyacı da olmayacaq. Onlar məcburdurlar, paltarlarına soğunub, qeyb edib evdə otururlar. Ona görə də bunlar buna qarşı çıxırlar bir çox vaxtlar. Bizim ona ehtiyacımız var. Mən elə gəlir, Azərbaycan ziyalıların 99% mənə eyni fikirdədir. Bu, Quran Azərbaycanla tərcümə olunmalıdır. Bu, Ərəb imperiyası bir yerdə çökməlidir. Nə qədər gəlib özgəyə qulluq eləmək olar? Biz öz dilimizi, öz mədəniyyətimizi inkişaf elətdiririk. Azərbaycan mədəniyyətini inkişaf elətdiririk. Bu, çox yaxşı bir haldır. Və mən istəyirəm Dilqəm bəyə söz verim. Onu indi qoşana qədər mən əlaqə vasitələrimizi xatırladıram. Bizə artıq yazırlar. Mən indi söhbət arası çatdıracam bu mesajları bizim izləyicilərimizin fikirlərini. Və bizə yazmaq istəyənlər üçün 057-744-1017 SMS göndərmək mümkündür. 436-77-42-yə də zəng eləyə bilərsiniz. Efir ətişarəsi azadlıqradiosu.azada yazmaq imkanı var. Və bizi YouTube-da, internet TV vasitəsilə də izləmək imkanlarınız var. Xatırladıram ki, studiyamızda qonaqlarımız Sayman Aruz və ilahiyyatçı Fərid Abdullahdır. Telefon xəttində isə başqa bir yazar Dilqəm Əhməddir. Dilqəm bəy, xoş gördük. Xoş gördük sizi və qonaqlarımızı, hamınızı salamlayalım. Təşəkkür edirəm bizə qoşulduğunuz üçün. Dilqəm bəy, siz bu müzakirə ortaya çıxarkən bir yazı yazmışdınız, Türkiyə təcrübəsini xatırlatmışdınız. Türkiyədə niyə yerimədi bu Türkçə Quranın ayələrin oxunması, namaz azanın verilməsi? Öncəlikə məsələyə oradan başlayaq ki, biri var bizim arzu və istəklərimiz, biri də var ki, İslam dininin tələbləri və yaxud da ki, bizim şəxsi görüşlərimiz, fikirlərimiz, biri də var ki, bu dinə inanan çoxluğun düşüncələri. Məsələn, çoxluq belə düşünür ki, İslam dini bayaq Fərid bəyin dediyi kimi 1400 ildə öz orijinallığını qoruyubdur, məhz Ərəb dilinə görə Quran təhrif olunmayıbdır və bu gündə bütün müsəlman dünyasında Quranın eyni formada oxunması məhz Ərəb dilinə görədir. Bu ayrı məsələ. Əgər İslamı və Quranı Ərəbin dini və Ərəbin kitabı kimi nəzərdə tutursa, bir məsələyə aydınlıq gətirir. Məsələn, siz orada səslənir ki, yaşlarımızda Quran Azərbaycan dilində oxunursun. Amma bir şey nəzərə alaq. Əgər bir bugün rəhmətə gedən Azərbaycan türkü Ərəbin qaydası ilə yuyulursa, Ərəbin qaydası ilə kəfənə bükürsə, Ərəbin qaydası ilə Ərəbin qibrəsinə qibrəsi istiqamətində dəfn olunursa, Ərəbin qaydası ilə üzərinə torpaq atılırsa, Ərəbin qaydası ilə çadır qurulursa, amma sonra da deyirsə ki, yəni o Azərbaycan dilində Quran oxunmadı. O bir qədər ciddiyyət yaradır. Ya bütün yas adətini dəyişdirmək lazımdır ki, ümumiyyətlə orada Ərəb adəti qalmasın, ya da ki, əgər qalırsa, bunun hamısı olduğu kimi yerində qalmalıdır. Məsələn, bizdə ilk dəfə, yəni Asif Ata dəfn olunan zaman onu ilk dəfə o Ərəb qaydası ilə dəfn eləmək istəməmişdir. Yəni qədim Türk adəti ilə dəfn eləmək istəmişdir. O zaman yeri cəmaat ayağa qalxmışdı və məcbur olub qəbrin məzarın yerini dəyişdirmişdir. Yəni bu fakt var. İkincisi, Türkiyə məsələsinə gəldikdə isə bildiyiniz kimi artıq Osmanlı xilafəti devrildikdən sonra Türkiyədə layiq dəyərlər ön plana çıxdı və Atatürk müəyyən inqilablara həyata keçirəndən sonra növbəti mərhələ dini məsələlər gəldi. Və ilk dəfə 1931-ci ildə dönəmin hafizlərini toplanırdı və ən uyğun şəkildə namazdakı, azan və iqamədəki sözlərin türk dilinə çevrilməsi planı hazırlandı və müxtəlif tərcümələr təqdim olundu və o tərcümələrdən biri seçərək qəbul olundu. Siz yəni hal-hazırda YouTube-da da həmin o türkçə azanı dinləyə bilərsiniz. Yəni bu türkçə azan qəbul olunandan sonra bu rəsmi şəkildə qanunla məcburi xarakter almağa başladı. Yəni bütün
məhdidlərə rəsmi şəkildə göndərildi. Bu tələbə əməl etməyənlər cəzalandırılması nəzərdə tutuldu. Hətta təbii ki, buna qarşı çıxanlar oldu, çünki 600 ili Osmanlı ənənəsi var idi. Buna qarşı çıxanlar isə yüksək miqdarda pulla cəzalandırıldı, hətta həbsdə atılanlar da oldu. İsmət İnönü'nün vaxtında bu proses daha da sürətləndi. Yəni, eyni zamanda Türkiyədə həmin vaxt ilk dəfə Quran-ı Kərimdə Türk dilinə tərcümə olunmuşdur. Lakin bu proses Türkiyədə demək ki, tutmadı. 18 il müddətində qüvvədə olsa da 1950-ci ildə Demokrat Parti hakimiyyətə gələndən sonra yenidən rəsmi qanundan əvvəlki ərəb dilində azın bərpa olundu. Hətta bu bərpa olunan zaman insanlar o qədər sevinmişdi ki, yəni qurban kəsənlər olmuşdu, bayram keçirənlər olmuşdu. Hətta DHP-də qanun qəbul olunan kimi bu prosesə qarşı çıxmadı. Türkiyədə sonrakı müddətdə 60-cı ildə yenidən bu məsələ gündəmə gəldi, lakin dəstək qazanmadı. Hal-hazırda da bu rəsmi şəkildə Türkiyədə Türk dilində azan oxunması qadağan deyil. Amma buna baxmayaraq, məsələn, milliyyətçi təbəqədə, digərlərdə Türk dilində azanın verilməsini tələb etmir. Dilqən bəy, çox sağ olun. Təşəkkür edirəm bizə qoşulduğunuz üçün. Maraqla dinlədik sizi və bizə yazırlar. Mən istəyirəm onların əlavəniz yoxdur Dilqən bəyin dediklərinizə. Çox, çox yaxşı şeylər dedi. Mən bir dənə zəhmət olmasa, indi Dilqən bəylə çox gözəl də ifadə elədi. Mən razı oldum. İndi Dilqən bəy dedi ki, bütün ərəbin qaydası ilə basdırmaq, ərəbin qaydası ilə belə eləmək, belə eləmək, belə eləmək. Xristianlar da basdırılır. Onlar da ərəbin qaydası ilə basdırılır. Yo, yəqin dəfin yo, torpağa dəfin eləmək bu dəfin xristianlarda da var, yığışırlar da, tabutu qoyurlar hər kəsən ürək sözlərini deyir. Mən prosta sadəcə olaraq ki, bir gün inşallah məqalə halında hazırlasın. Mən çox istəyərdim ki, onun Türk qayda qanunu ümumiyyətlə, bu hər bir insan bir dənə özüm üzr istəyirəm, bu 14 əsrdir bura gəlir. Azərbaycanda xristianlıqdan tutmuş, bütpərəsliyidən tutmuş, zərdüştlükdən tutmuş, hər şeydən tutmuş, nə istəyirsən hər bir şey bulaşıb bura. Niyə görə bu xalq bundan yapışmır? Bax, öz türklərə məcbur edirlər, ana dilində oxuyur, bunları tuturlar, həbs edirlər. Xalq imtina eləmir. Niyə? Bunu araşdıran var, eləmir. İmperialist qüvvələr, Amerika, orası, burası, hamısı bunları dinindən imtina eləmir. Bütün kitablarla, bütün niyə imtina eləmir? Elə bilirsiniz, bu olmayacaq. İstər azan qadağan olunsun, istər o qadağan olunsun. Xalq bundan çəkinmir. Ha təqqir elə inancını, ha ələ sal, ha gül. İndi nə qədər inancını gülüb ələ salmırlar. Qurban olun, bu ruhani molla ələ salırsınız. Hansı universitet, akademik, gedib o qara cəmaatla oturar danışar, hə? Kim özünə sığışdırır? Biri ilə oturub danışanda deyir, mən iki insut qutarmışam, ay bala, sən mənə bir şey yanımda dura bilməz. Amma bu ələ salınan molla gedir, oturur onlarla, xalqla, cəmaatla, oturur, danışır. Bu cəmaatın qanını işləyib, bu əsrlərlə işləyib. Bunu ha inkar, bu cəmaat onsuz da bu qüvvəyə minsün. Yenə də mən and içərəm ki, bu yenə də məclislərdə Quran ərəbcən oxunacaq. Yenə də namaz ərəbcən qırılacaq. Bu insanların canına oxu. Yenə sizcə ehtiyac yoxdur mu? İnsanların onlara ona görə qəşəng ehtiyacı yoxdur. Qəşəng söz deyildi ki, bu müzakirə mövzusudur. Xalq öz seçimini edib. Yox, elə deyil. Gəlin xalqın yerinə danışmayaq. Birincisi, bu məsələni bəy yanlış anlayıb. Bu bəy elə bilir ki, biz deyirik Qurandan İslam'a imtina eləyək. Azandan, namazdan imtina eləyək. 15 dəqiqənin söhbəti gedir də burada. Belə bir söhbət deyil. Burada söhbət ondan gedir ki, xalq maariflənsin. İnanc danışırıq, yəni deyirik, xalq Qurana inanır. Nəyə mariflənsin? Bu cəmaata deyir, sən burada yaşama, hicablı yaşama, filan yaşama. Sizə qurban olum, cəmaata deyir, burada yaşamaq, sizən ki, İranda yaşa, burada sən deyənin olmayacaq. Niyə gör, pirsiklə biri kezə bilir, biri hicabla kezə bilir? Niyə pirsiklə? Ələ salınır dindarlar, bunu yığışdırılsın. Dindarlar ələ salınmır. Dırnaq arasındakı dindarlar ələ salınır. Hansılar ki, sizin dediyiniz yollardan istifadə edib, İmperiya hakimiyyət qurur. Teokrat. Bu dəqiqə hamını ərəb elədir. Azərbaycan dünyəvi bir ölkədir, qardaşım. Azərbaycan dünyəvi bir ölkədir. Bizim bu xalq inkişaf eləmək, irəli getmək və geniş meydanlara sahib olmaq, zindanların böyütmək daha doğrusu, çərçivələrin böyütməyə çalışır. Ancaq bunlar, yəni siz deyirsiniz imperialist qüvvələr, əslində onlar istəyirlər ki, bu müsəlmanlıq qaydaları yerində qalsın, xalq millətləşə bilməsin. Sizin dediyiniz məsələ də
o kütləni aparır, axırda salır hansısa bir mollanın hakimiyyəti altında köləliyə. Biz onu siz istəyiniz Osmanlının tərkib hissəsi neydi? Biz xalqı maarifləndirmək istəyirik. Bizim xalqımız İslamı da yaxşı bilsin, Quranı da yaxşı oxusun. Bir alim kimi, bir ziyalı kimi siz dinin bayaqları, bəy özü dedi ki, mən ona görə dedim ki, bunlar yığışdırılsa sabaları bunlar çıxartacaqlar əynindən, gedəcəklər, oturacaqlar. İşləri kasatlaşacaq. Deməli, yəni ki, onlar çıxsınlar, geçsinlər, bunlara ehtiyac yox, olmasın. Yəni, xalq molla ilə yox, alimlə otursun. Söhbət buradadır. Xalq ehtiyacı yoxdur, hansısa bir molla 1400 il bundan qabaq olan şəriət qanunlarını əsasən gəlirsin, ona otursun, nəsiyyəsin. Elə deyir axı, dünya ictimaiyyəti inkişaf eləyib, Azərbaycan ictimaiyyətdə dünya ictimaiyyəti ilə birlikdə inkişaf eləmək istəyir, dünyəvi qanunlara öyrənmək istəyir, Azərbaycan ictimaiyyəti alim kimi yanaşmaq istəyir hər şeyə, elmi baxmaq istəyir, elmi yanaşmaq istəyir hər şeyə, hətta Qurana da. Bizim ona ehtiyacımız yoxdur. Bizim ölkədə ictimai qanunlar da var, hüquq qanunlar da var. Kim alır qarşısını? Yalan danışanı da, oğurluq eləyəni də cəzalandırırlar, adam öldürəni də yol polis qaydası pozanda. Bizim molla ehtiyacımız, biz mollaya yox, bizim dini alimlərə, Qur'anı yaxşı təfsir eləyib, kitab yazıb, cəmaatın qarşısına qoyan insanlar Azərbaycan dilində ehtiyacımız var. Bu yazıqların internet resursdan başqa heç nə yoxdur. Onlar ona görə ki, kiməsə qulluq eləyirlər. Bu dəqiqə Azərbaycanda qardaşım. Bu, görürsünüz, bax, iş burasıdır. Kimə qulluq eləmək? Azərbaycan dilində yetərincə tərcüməsi sizin fikrinizcə qanedicidirmi və təfsirləri varmı? Mən bir dəqiqə sözüm Vasif Məmməd, akademik Vasif Məmmədəliyev Nəziyə Bünyadov mərhumun Quran tərcüməsi olub və neçənci nəşir olunur. Hər nəşirdə də ki, hər nəşirdə də səhvlər tapılır, düzəldilir. Deməli, bu özü də bir təkamül tapmalıdır. Bunun birinci nüsxəsi ilə indiki nüsxəsi arasında fərqlər var. Daim axtarılır, araşdırılır, yenə də düzəlişlər aparılır. Ona görə bu indi bəzi var gənclər də savadlar da. Mən bir şeydən çox maraqlıdır da, yəni daha doğrusu mənim üçün. Niyə biz qorxuruq ki, Quran Azərbaycan dilində oxunsun? Nədən qorxuruq? Nəyin ifşa olunmasından qorxuruq? Nəyin açılmasından? Mən şəxsən Quranı güclü bir kitab bildiyim üçün, dəyərli bir kitab bildiyim üçün ona inanıram ki, Quran Azərbaycan dilində oxunsa, Azərbaycan dilində millətin beyninə köçürülsə, bu yaşamağı daha da çox olacaq. İnsanların ürəyində hörməti daha çox qazanacaq. İnsanlar Qurandan bu dəqiqə bir sözünə inanırlar. Ona görə ki, qorxurlar. Cəhənnəmi, cənnəti, halalı, haramı. İnsanları başa salmaq lazımdır ki, haram nədir, horm nədir, ərəb kəlməsidir, haradan alınıb, Quran haram deyəndə nədən deyir, halal deyəndə nədən danışır. İnsanlar bilmədiyi, tanımadığı şeydən qorxurlar. Ona görə də ona əylirlər. Biz Quranın qarşısında sualsız, kəlamsız, əylən küləyə yox, köləyə yox. Quranın qarşısında oturan bir alim, Quranı həqiqətən başa düşən alim bir topluma ehtiyacımız var. Mənə elə gəlir ki, heç bir din xadimi də buna qarşı çıxmamalıdır. Əksinə bizlə birləşməlidir ki, doğrudan da Quranı öz ana dilimizdə cəmaata öyrədək. Və indi Səməmə, bizə Şərşunas qoşulub, Famil Şirvanov, onun fikirlərini işləyək, dinləyici qoşulub. Famil bəy, xoş gördük. Xoş gördük, salamlayıram sizlə qonaqlarımızı da. Təşəkkür edirəm, efiri dinləyirdiniz və fikirləriniz var, belə başa düşdüm efirə qoşulmaqda. Dinləyirik sizi, buyurun. Əslində, Quranın tərcüməsi onsuz da lazımdır və Azərbaycan dilində də kifayət qədər də yüksək səviyyədə tərcümə olunmuş Quranlarımız var. Yəni son Quranın variantı da ən yaxşı variantlardan da biri Vasim Məmmədəliyev aiddir. Akademik Vasim Məmmədəliyev aiddir. Quran tərcüməsi var, çox yaxşıdır da, namaz da istənilən adam istədiyi vaxtda da istifadə eləyə bilər. Bu var, bu mövzusudur. Eyni zamanda namazın tərcüməsi ilə də bağlı siz dini dükkanlarda, qeyri yeni dükkanlarda da, bütün kitab mağazalarında da, hamısında da yenə də tərcümə, namazların hamısının yazılışının altında, ərəblərin altında da tərcüməsi var. Bu qaydasındadır. Yəni, istənilən adam maariflənmək istəsə də kitab mağazalarında da, dinlə bağlı istənilən qədər də kitab var, Quranın izahı ilə də bağlı istənilən qədər kitab var. Bunlar da deyilir, istənilən adam istədiyi şəkildə də istifadə eləyə bilir. Amma gəldik məclislərə. Məclisdə vəziyyət necədir? Məclisdə Quranın onsuz da, əgər məclis hamı məclisdə olub da məclisin gedişatının da necə olduğundan demək olar ki, Azərbaycan xalqının hamısının xəbəri var. Məclisdə onsuz da dindarın
hamı başdağlığına gəlir, düzdür mü? Hamı yığılır başdağlığına, toplaşır, hamı başdağlığına gəlir. Orada məclisdə sadəcə olaraq, əsas o məclislərin mahiyyəti bundan ibarətdir ki, başdağlığına gələnlər oturub orada qibət eləməmək üçün, başqa söhbətlər etməmək üçün, sadəcə olaraq Quranla bağlı müzakirədir. Bizim məclislərdə tək bir aparıcı dominans deyil, məclisin bütün üzvlərinin sadəcə olaraq toplaşıb, İnsanları bir başka bir ahiret aleminə yola salırıq. Müslümanın inancı budur ki, biz ahirətə bir insan yola salırıq. Bu yola salınanda ne yaxşı olardı ki, insanlar ümumilikdə bunu müzakirə eləsinlər və dinlə bağlı, Quranda deyilən bu mövzularla bağlı, dini mövzularla bağlı müzakirələrlə aparırlar. Burada dominant bir şəxs yoxdur. İkincisi, dominant da olmamalıdır. İkincisi, məclislərdə görə olmuşsunuz da, indi savadlı kadrlarımız da var, ekspertlərimiz de var. Dinlə bağlı istənilən mövzuda söhbət eləyə bilir. Amma Quran müəyyən hissəsini, Quranın müəyyən hissəsini bu Peyğəmbərimizin də, yəni bu dini əgər biz davam etdiririksə, yəni əgər bir adam müsəlmandırsa, müsəlman İslamın rəhbəri var. Allahın Peyğəmbər tərəfindən İslamı göndərib. Allah Peyğəmbər vasitəsilə İslamı göndərib. Bizim Peyğəmbərimiz deyir ki, ölüləriniz öləndə Yasin oxuyun ölülərinizdə. Bu Peyğəmbərimizin hədisidir. Ölülərinizə ehsan verin. Bu Peyğəmbərimizin hədisidir. Yəni biz Yasin oxuyuruq, əslində orada ilahi ahəng, ilahi müqəddəslik var, insanın birbaşa ruhuna xitab var. Amma qaldı o 15 dəqiqədən kənarda, orada onsuz da baxın söhbətlərin hamısı dini söhbətlərin Azərbaycan dilindədir. Heç bir molla ərəb dilində danışmır orada. Ümumiyyətlə, ərəb dilində çoxunun da savadı yoxdur ki, ərəb dilində danışdım. Məsələn, Fəmin bəy, Yasin surəsini Azərbaycan dilində oxusalar nə baş verər? Yasin surəsinin Azərbaycan dilində onsuz da tərcüməsi deyilir. Siz yox, başa düşdüm. Amma elə Yasin surəsini Azərbaycan dilində oxusa. Bəli, Yasinin Azərbaycan dilində oxunması ilə ərəb dilində oxunmasının yenicərin fərqi bundadır ki, bir Yasin əgər ölünün ruhuna, əgər hitab olunursa, ölüyə hitab olunursa, burada ilahi bir ahəng yaranır. İlahi bir müqəddəslik var. Fəmin bəy, ərəb dilinin ilahi ahənglə nə əlaqəsi? Yox, mən ərəb dilindən danışmıram. Yasin surəsinin baxın, bax, bu ifadə birbaşa Allahın özünə məxsusdur. Bismillahirrahmanirrahim. Bu ifadə Allaha məxsusdur. Yasin vəl-Qur'anil-Həkim. Bu orijinal var, xanım. Bax, Yasin dedik, mən Yasindən sitat gətirəm. Yasin, bu ifadənin orijinallığı birbaş ilahi məkana Allah'a aittir. Burada müqəddəslik var, ilahi ahəng var, ilahi ton var. Bu, dili biləndən, bilməyəndən asılı olmayaraq bütün insanların ruhuna, eyni zamanda ölünün ruhuna xitabdır. Burada, yəni ithaf olunur, burada mənəvi bir ahəng yaranır. Fəmin bəy, dediklərinizi mən tartışmaq istəmirəm. Mən sadəcə deyirəm, bu xitabı Azərbaycan dilində eləsə nə baş verər? Evet. Xanım, yenə deyirəm də, məsələ bundadır ki, biz onsuz da kitabın tərcüməsini deyirik, amma o 10 dəqiqə, o 15 dəqiqə Yasinin özü sadəcə ilahi ahəngi qorumaq üçündür, ilahi ahəng mühiti yaratmaq üçündür. Orada başqa Azərbaycan dilində bu ilahi mühiti yaratmaq mümkün deyil. Yaranmır, çünki mən dediyim kimi, ərəb dilində olan birbaşa Allahın hərif və hərif Allah tərəfindən göndərilmişdir. Biz məsələn baxın da, tutaq ki, hər hansı bir musiqinin bir müəllifi var, düzdür mü? Məsələn, Mozartın özünün musiqi müəllifidir, düzdür mü? Bir var Mozart, özü nəyisə, bu ahəng onun tərəfindən, və yaxud da hər hansı bir musiqinin deyək müəllifi var. Bir var müəllif özü oxusun və yaxud da müəllif özü ifa eləsin. Müəllifin öz ifası ilə başqa ikinci, üçüncü, dördüncü şəxsin ifasının arasında fərq var. Məsələ bundadır ki, birinci müəllif Allahdır. Allaha aid olan ifadə tərzi var. O ifadə tərzinin birbaşa səslənməsi xüsusi mənəvi bir ruhiyyə yaradır. Ondan kənarda qalan tərcümələr məclisin ümumi axarı onsuz Azərbaycan dilindədir. Amma Yasinin birbaşa, Yasin və yaxud da Quranın hər hansı bir surəsinin və yaxud da hər hansı bir hissəsinin birbaşa müəllifin, birinci müəllifin özünə, orijinala aid olduğu üçün orada bir ilahi ruhiyyə yaranır, ilahi mənəvi bir aləm yaranır. Aydındır, Fəmin bəy, təşəkkür edirəm bizim efirə qoşulduğunuz üçün, bizim fikirlərinizi bölüşdüyünüz üçün. Mən istəyirəm bizə gələn mesajları da çatdırım, sonra qısaca siz reaksiyanızı bildirəsiniz. Sabirdən kimsə bizə bir misra göndərib, qoyma gələ Saqiyə Zahidi meyxaniyə, dönməyə meyxanəmiz, məcdi viranəyə.
yine de imzasızdı. Vasim Məmmədəliyev Quranı nəinki bilir, hətta Quranı bizim dilə tərcümə edib onu kim lağ eləyə bilər? Avam aşıya mollanı lağ eləyirlər, savadlı mollaları yox. Salam, Elvin Cavadzadə yazır. Salam, Ərəb imperiyası çökməlidir nə deməkdir? Ərəb qaydası ilə dəfn etmək nə deməkdir? Bu qardaşlar özlərindən biraz ifadə qeyritik çıxır, oxumuram. İslam peyğəmbəri ümmətinə bu qaydada dəfn buyurub. Quran məclislərdə ərəbcə oxunmalıdır. Məncə tərcüməsi də səslənməlidir. Avestanı oxusanız görərsiniz ki, bütün dinlər Avestanın təkrarından başqa bir şey deyil. İmza qoyulmayıb. İmzanızı yazın, zəhmət olmasa. Bizə mesajlar gələrkən mən yalnız telefon nömrələrinizi görürəm, ancaq imzanız yoxdur. Və yazıblar, Quran muğam üstündə avazla oxumaq lazımdır. Savadsız mollalara imkan versələr, başayaq oxuyarlar. İnsan adından gəlmə Quran ayəsi ilə öləndə ayə ilə bastırılır. Zamin Əskərov yazır, imzasına Tovuz Ağdam kəndindən Nuraynə yazır. Salam, mən belə fikirləşirəm ki, Quran tərcümə edilməməlidir, orijinallığı isə saxlanılmalıdır. Deyilənə görə, burada da imza yoxdur, deyilənə görə bizdə 200 minə yaxın söz olduğu halda ərəblərdə söz dəfələrlə çoxdur. Onlarda söz şəkilçilə deyil, kök ilə dəyişir. İfadəni qarışıq yazıb oxuya bilmirəm. Bura belə ərəb dilində etalondur, ərəbcə oxunmalı, amma başa düşməyən üçün paralel olaraq tərcümə edilməlidir. Quranın qarantı Allahdır, Quranda deyilir, yəni onu heç kəs dəyişə bilməz. Quran dünyəvi din və elmdir, qulağımız ancaq Quranı ərəbcə eşitmişik, Quran bilməyənlər bu cür danışır və mesajlar çoxdur, gəlir. Dilqən bəy istəyir ki, biz nəsə onun fikri yazır ki, bizə fikri yanlış anlaşılıb. Vaxtımız isə təəssüf eləyirəm, efir vaxtımız azdır. İmkanımız olsa Dilqən bəyi yenidən efirə qoşarıq. Bizə yazıbdır ki, nə isə öz fikrini bildirmək istəyir. Və insanlar Quranda, namazda tərcümədən bilməlidirlər, amma namaz ərəbcə qılınmalıdır. Ayələri dəyişmək olmaz. Yasda Quranın tərcüməsi də səsləndirilməlidir ərəbcədən sonra. Oradakılar bir məsələni aydınlaşdırsınlar. Niyə Quran tərcüməsində bəzi ayələr məzhəblərə görə fərqli tərcümə olunub? Bunu din əhli bilir ki, tərcümələrdə belə ayələrdə ciddi fərq var. Buyurun Fərhad bəy, siz. Mən bir cəlmə söz deyim, yekun olaraq ondan sonra. Bu, yenə də deyirəm, bayaqları sual verirsiniz ki, nə üçün oxunur? Azərbaycanca oxunsa olmaz mı? İndi mən təxminən o anda özümdə bir praktika keçirdim ki, bağışlayıram Allahın rəhimli, rəhmanı. Əgə, qulaq anlaşı, vərdişi yoxdur. Bu, yox, qulaq vərdişindən döhərə deyilsəz, söz deyilsəz. İndi bir dəqiqə mən digər ilahiyyətçi İlşad Miri, bundan qabaq mən bu mövzuda bir reportaj hazırlayarkən söhbət də bildirmişdi ki, əslində bu Azərbaycan dilində duaların edilməsinin, ayələrin oxumasının heç bir yəni başqa mümkündür bunu oxumaq. Kimdir oxumaq mümkündür? Bu söhbət orijinallıqdan gedir. Yox, yəni oxumaq mümkündür və o belə bir fikir işlətmişdi, mən xatırlayıram ki, Allah ərəbcə anlayır, Azərbaycanca anlamır, bu məntiqi bir şey deyil. Yəni mümkündür. O məsələləri qatıb mən Elşad Miri haqqında danışmaq istəmirəm. Yəni o başqa mövzudur. Çünki başqa bir ilahiyyətçi bu şəxsin şov xarakterli sözlərin mən danışmaq istəmirəm. İndi bir də var ki, deyək ki, Quran oxunsun ərəbcədən. Mollalar, ruhanilər gedirlər, mən aralarında görürəm. Beyri, mollam, xahiş edirəm, nə zim nə elə də, let nə elə də. Bu insanlar bu cür danışıqlar eləyirlər. O qədər bilirsiniz, bəzi insanlar çalışırlar ki, bu cür insanları, mən ona görə mənə çatmır ki, yəni hələ əyərləri o zamandan bu yana bir dənə irəlik etmək olmayıb. Nə üçün bu insanları sıradan çıxarmağa çalışırlar bir çoxu? O öz yerində onu qoydum qırağa. Bu insan deyir ki, bu bizim ilahi kitabımızdır, ay cəmat. İmkan veririz, mən 15 dəqiqə bunu orijinaldan oxuyayım. Bir təbərrük qəssinə, bir xatırladaq, sonra mən burada Allah kəlamını sizə nə yazdıqlarım bildirəcəm. Sən nə deyirsən, qatda kitabı qoy, günan qırağa, onu mənə Azərbaycanca deyir. Nə fərqi var, bu bunu bu cürdə deyir. Mənə o hələ də çatmır ki, bəs bunun ərəbcə oxunmuşunun niyə qarşısı alınır? Əgər əri qarşısı alınmırsa, Seymur bəyinə eyni sözü deyirik də, eyni sözü deyirik. Bayaqdan eyni sözü deyirik. Yəni, məclisdə təklif ola bilər ki, ərəbcə oxumağa vaxt sərf eləmə, elə onu Azərbaycan
orada bizə danış. Belə mümkündür mü, məsələn? Albatta, ola bilər. Məclislərdə ola bilər, elə bir məclisdə olsun ki, qəbul eləməsinlər. Bilirsiniz necədir? Bir insanlara da nəyisə təhmil etmək olmaz. Yəni, məcbur şəkildə məcbur elə bilməsin. Biz yavaş-yavaş onu maarifləndirə, mən elə gəlir qabağa getməliyik. Elə bir məclis olmalıdır ki, mən bəy deyir ki, molladan nəyisə tələb edirlər. Mən çox məclislərdə olmuşam ki, mollanı dolayıb ələ salıb gülüblər. Molla Quran oxuyanda vabşi gülüblər anekdot deyiblər. Mollanın səsinə, tərs oxumasına, nə müsifətinə, nəyisə baxıb dolayıblər. O məclislərdə var. Çünki bu adam oradan heç nə başa düşmür da. Bu məclisdə Azərbaycan da deyilməlidir. Və yaxud elə bir məclis var ki, ərəb dilinə maraq var. O oraya özlərinin yaxın istəyirlər, orada da istəyərlər molla oxuyar, burada heç bir problem yoxdur. Problem nədədir? Problem ondadır ki, necə ki məsələn mən nümunə gətirmirəm da, indi Cənubi Azərbaycanda ana dili yasaqdır, ondan qorxurlar ki, ana dili bir balaca boşluq buraxanda millət güclü şəkildə ana dilini öyrənəcək, tarixi, mədəniyyətini 5 ildən sonra deyəcəklər müstəqillik istəyirlər və böyüyəcək xalq. Xalq inkişaf edir, dayanmır. Burada da xalqın qabağın açanda ki, ana dilində Quran oxu, xalqda həvəs olacaq. Yavaş-yavaş genişlənə bilər bu sahə. Axı, kim alıb qarşısın? Sizə qurban olun. Bayaqdan elə danışırım, elə bilən ki, biz... Məsələn, Dostoz İnsanlıları İdarəsinin sədri Allahşıq Paşazadə bildiribdi ki, Quranın Azərbaycan dilində səslənməsinin əleyhinədir. Bilirsiniz niyə? Mən bayaq dedim... Hətta deyir ki, Quranın Azərbaycan dilində oxunması müzakirə mövzusu. Onun sözü, onun özünün məntiqi var da bu deməyin. O yerində. İndi özü burada yoxdur, mən onun sözü. Amma bəzi o dırnaqarası din xadimləri ki var, onların bir mənalı dükanlarının bağlanması deməkdir bu. Ana dilində oxunması. Onlar bu ilə çörək qazanırlar, pul qazanırlar. Ha, bala, ana dilində oxusa da qazanacaqdı. Qazanmayacaq bəlkə. Çox adam qazana bilməyəcək. Necə qazana bilməyəcək? Ona görə ki, xalq əgər ana dilindədirsə, əzizim, day mənim mollaya nə ehtiyacım var gəlsin qəbrim üstündə onu oxusun pul verin. Siz amma bu suala cavab verərdinizmi? Bəzi ayələr məsələlərə görə fərqli tərcümə olunub. Nəyə görə belə var? Bəli, müəyyən şeydə də tərcümələrdə də bəzi yerlərdə vəhdəti qorumaq üçün tərcümə olunur. Bəzi bəzilərində məfhum tamamilə başqa cür qavranılır. Ona görə, görürsünüz elementar tərcümə sistemində nə qədər ixtilaf var. Söhbət ondan getmir. Söhbət mən yenə də deyirəm, mən istəmirəm, bir daha təkrarlayıram ki, səhv anlaşılmasın. Ola bilər ki, fikirlər xeyr, biz deyirik ki, ərəbcan oxunursa, bu təbərrük qəsdinə bu ərəbcə oxunursa, bunun Azərbaycancası da oxunsun. Bu ən normal şeydir. Ancaq deyirsə ki, yox, elə sən bu ərəbcəni də oxuma bala, gəl Azərbaycancı oxu. Bu onsuz etsə mən bunu da oxuyuram, onu da oxuyuram. O deyilməyəcək. Aysa, mən də bu fikirlər razıyam. Azərbaycan dilində ancaq oxunması. Ancaq üstünlüyü verəcəyi Azərbaycan dilində oxunmasına. Qurban sizə, Azərbaycan dilində oxunması, insanların, Azərbaycanların radikal dini qruplara qoşulması çox qarşısını ala bilərmi? Çox kömək eləyəcək, çox kömək eləyəcək. Burada bəzi kitabların tərcüməsindən də söhbəkidir. Hansısa ki, paralel Azərbaycanda tərcümə olunmalıdır, xalqı oyatmaq üçün. Misal üçün da, misal üçün, dinlə bağlı, Məhəmməd Peyğəmbərin həyatı ilə bağlı, imamların həyatı ilə bağlı yoxdur. Biz qorxumuzdan onları tərcümə eləyə bilmirik ki, hansısa bir radikal dindar gəlib bu insanın başına nəsə hadisə gətirə bilər ki, sən niyə deyil? Halbuki həmin insanda maariflənməyə getsə həmin insanda, yəni gözü açılsa da görsə, insanlar niyə radikal olurlar? Ona görə ki, görmürlər. Yəni, baxış, üz istəyirəm, bir dənə mən balaca bir cümlə deyib, sonra Fərid bəy yekunlaşdırsın. Sədi rəhmətliyik, yaxşı bir hekayə deyir Bustanda. Deyir, bir şeyx məsciddən çıxıb mədrəsəyə tərəfdə, məktəbə tərəf qaçırmış. Soruşurlar, şeyx, nə oldu sənə ki, məscidi buraxıb məktəbə tərəf qaçırsan? Deyir, indi bilirəm ki, orada təhcə özümü qurtara bilirdim. Burada çox adamı, bir xalqı qurtara bilərəm. Deyir, orada özümü batmaqdan qurtara bilirdim məsciddə, dua ilə, namazla, cəhənnəmdən qurtarıb cəhənnəm. Amma burada bir elə, bir obanı, bir cəmiyyəti qurtara bilərəm alim olanda. Mən onu demək istəyirəm. Biz Azərbaycan cəmiyyətini alim, ziyalı bir cəmiyyət kimi formalaşdırmaq üçün, öz millət, bir millət kimi formalaşdırmaq üçün, sivilizasiyaların danışığında bir millət kimi iştirak etməsi üçün bizim buna ehtiyacımız var.
Mən elə gəlir ki, heç bir ziyalıdır, qarşı odurmaz, olmaz ki, Quranı ümumiyyətlə ləğv eləyə Rəbbində. Yox, olsun. Amma üstünlüyü verək Azərbaycan dilində. Bu, mən elə ümumiyyətlə deyirəm ki, ümumi fikir budur ki, heç kəs Azərbaycanca Quranın oxunmasının, tərcümə olunmasının, çap olunmasının heç bir şeyin əleyhinə deyil. Ümumiyyətlə, qayda elə bu cür baxsaq məclislərdə xahiş edirəm hər kəsdən geçsin, bir kamera götürsün, bir foto götürsün, İspat eləsin ki, Azərbaycanca oxunmur, Azərbaycanca yasaq var. O qardaş deyir, bəzi insanlar bunu mənafelərinə görə imkan vermirlər. Götürsün, sübut eləsin bunu. Kim sübut eləyə bilər? Mən hər bir şeyə razıyam. Valla, mən məclislərdə olmuşam, Fərid bəy. Molla Quranın İslamın üsul dininə firu dini deyə bilmir. Heç başa düş o insanlarla Quranı tam tərs oxudu. Mən məcbur oldum ki, durum ayağa və mollanın səhvini deyim ki, ay molla sən utanmırsan gəlirsən millətə aldadırsan. Düşün ki, səhv oxuyursan. Halbuki orada olan kütlə oxusaydı həmin şeyləri öz dilində, heç o problem qabağa gəlməzdi. O molla da gəlib 20 manata görə cəmaatı aldatmazdı. Mən təşəkkür edirəm sizə efirə gəldiyiniz üçün. Təbii geniş mövzudur, bəlkə də bir saatda sıxışdırmaq mümkün olmadı. Və Pen Klubu yekunlaşdırırıq. Qonaqlarımız Sayman Aruz və Fərid Abdullaydı. Telefonla Dilqə Məhməd qoşulmuşdu bizə. Mən təşəkkür eləyirəm Namik və Orxana mənə verdiyi dəstəyə görə. Və əziz Pen Klub izləyicisi, sənə də təşəkkür eləyirəm bir saatda bizi yalqız buraxmadığın üçün. Aparıcınız da mən idim, Səadət Akib qızı. Gələn 4-cü gün elə bu vaxtda görüşənə dək. Adətən sakit. Biz yazarlar da bu cəmiyyətdə yaşayırıq. Bizim də söz deyəcək məkanımız olmalıdır və bizim də paylaşacaq bir şeylərimiz var. Biz müxtəlif köşə yazıları ilə, müxtəlif redaktorlarla, kimsə kitabın düzəltmənə, yəni ədəbiyyatla biz dolanmırıq. Bəzən isə səs küylü. Məsələn, mənim vecimə deyil, məni kimsə oxuyur. Oxumusun cəhənnəmə oxuyur. Yox, sən çətirə çıxın. Mən səndən getməyəm, mən subyektiv deyil, objektiv deyil. Yox, xaşı ilə yox eləmə. 20%-dən söhbət gedir ki, elə sən onun içində sonunda, yəni biz o 20%-i... Bir çox hallarda isə ziddiyyətli fikirlərdən ibarət. Azərbaycan dili naqiş dildir. Təəssüf ki, mən bu dildə yazan bir adam olaraq deyirəm. Dilimiz inkişaf etdirilməlidir hər şeydən əvvəl. Dünyada ümumiyyətlə naqiş dil yoxdur. O dildə naqiş yazan adam ola bilər. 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 Naqiş yazan